Hər vaxtınız xeyir olsun. İstəkli izləyicilər, diqqət mərkəzinə Nigar Sabir qızının təqdimatında baxırsınız. İşğaldan azad edilmiş ərazilərdə yenidən quruma işləri sürətlə davam edir. Həm görülən işlər, həm də qarşıdakı planlar barədə Qarabağ iqtisadi rayonuna daxil edilmiş işğaldan azad edilmiş ərazilərdə Azərbaycan prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynovla müzakirə aparacaq. Xoş gəlmisiniz Emin müəllim, studiyamıza xoş gördük sizi. Xoş gördük Nigar xanım. Dəvət etdiyiniz üçün təşəkkür edirəm. Biz təşəkkür edirik sizə. Emin müəllim, istərdim əvvəlcə görülən işlər barədə söhbətimizə başlayaq. Hamımız bilirik ki, işğaldan azad edilmiş ərazilərdə bərpa və yenidən quruma işləri sürətlə davam edir. Həm bu işlər barədə istərdim danışaq, həm ümumiyyətlə baza infrastruktur quruculuğu sayəsində layihələrin icra vəziyyəti hansı yerdədir? Bilirsiniz ki, 44 günlük vətən müharibəsindən sonra bu işlər heç bir fasilə olmadan dərhal başlamışdır və bütün bölgə üzrə, əlbəttə ki, bu işlərin hamısı planlı şəkildə həyata keçirilir. Hər şeydən vacib olan odur ki, biz işğaldan azad edilmiş bölgələrimizdə həqiqətən Cənab Prezidentin qeyd etdiyi kimi bütün dünya üçün örnək ola biləcək bir mühit yaratmalıyıq. Yəni, orada dayanıqlı məskunlaşmanı təmin etmək üçün ən balaca detaldan, nüansdan tutmuş, çox vacib, mühüm, əhəmiyyətli məsələlərə qədər hər bir detal işlənilməlidir, incələnməlidir. Bunun üçün planlaşdırma çox vacibdir. Planlı işlərimizi qurmasaq, sonradan onların yenidən korreksiya eləmək, yenidən düzəlişlər eləmək, bu həm vaxt itkisidir, həm vəsait itkisidir, həm səmərəsizlikdir ki, biz buna yol verə bilmərik. Aydın məsələdir ki, burada bu torpaqlarda bizim şəhidlərimizin qanı axıb, biz qazilərimizin canı qanı bahasına bu torpaqları Müzəffər Ali Başkomandan rəhbərliyi altında azad eləmişik. 30 illik həsrətə son qoyulub və ona görə də burada hər bir addım, hər bir qarış elə bərpa olunmalıdır ki, heç bir səmərəsizliyə yol verilməsin, yəni mükəmməl şəkildə. Bunun üçün çox ciddi planlaşdırma olmalıdır. Planlaşdırmanı da biz əsas başladıq birinci ümumi planın hazırlanmasından. Bütün işğaldan azad olunmuş ərazilərin ümumi planı hazırlandı, yəni bərpanın ümumi planı. Ondan sonra biz keçdik, demək, əsas şəhərlərin, rayon mərkəzlərinin baş planlarının hazırlanmasına. Demək, ümumi plan artıq hazırdır. Baş planla bağlı 5 şəhərin baş planı tam hazırdır. Artıq belə deyək də, o planlar üzrə müfəssəl planlar işlənilir. Yəni, hər bir məhəllənin, hər bir küçənin, hər bir binanın görünüşü necə olacaq? Ümumiyyətlə, şəhərin görünüşü necə olacaq? Bu işlər gedir. Eyni zamanda vaxt keçdikcə artıq yeni-yeni yaşayış məntəqələrində baş planları, istəyir kəndlər olsun, istəyir qəsəbələr olsun, bunlar da hazırlanır. İndi Qarabağ İqtisadi rayonundan əgər söhbət gedirsə, mən deyə bilərəm ki, bugün Ağdam, Füzuli şəhərlərinin baş planları tam hazırdır. Artıq şəhərin içərisində tikinti layihələri həyata keçirilir. Demək, Suqovuşan, Talış kəndi Tərtər rayonunda və Xocavənd rayonunda Hadud qəsəbəsi və Tuğ kəndi. Burada da baş planlar və konseptual inkişaf planı hazırdır və ən vacib saydığımız, ən çox vaxt sərf eləcəyimizi düşündüyümüz bu planlaşdırma mərhələsində bizim əsas çətinliklərimiz arxada qalıb. Yəni, biz demək olar ki, hazırıq və bundan sonraki bərpa prosesinin sürətlə həyata keçirilməsində elə bir əngəl görünmür. İşğaldan azad edilmiş ərazilərdə infrastruktur layihələrinin icrası həm də mina təmizləmə işləri ilə paralel olaraq aparılır. Bu ərazilərin minalardan təmizlənməsi, təhlükəsizliyin təmin olunması istiqamətində hazırda hansı işlər həyata keçirilir? Əlbəttə, ən vacib çətinliklərdən biri mina təhlükəsinin aradan qaldırılmasıdır. Bununla bağlı çox böyük işlər görüldü. Qarabağ İqtisadi rayonuna üzrə mən deyə bilərəm ki, hardasa 8,8% ərazilərimiz minalardan tam təmizlənib. Bu, ümumi orta bir rəqəmdir. Yəni, rayondan rayona fərqlənir. Məsələn, Ağdam üzrə bizdə bu rəqəm daha yüksəkdir. Yəni, 18,8%. Digər rayonlarda biraz aşağıdır. Amma nəzərə alaq ki, elə işğaldan azad olunmuş ərazilərin içərisində ən çox
minalarla çirklənmiş ərazi də məhz Qarabağ İqtisadi rayonudur. Yəni istəyir Tərtər olsun, istəyir Ağdam, istəyir Füzuli, həddindən artıq minalarla çirklənmiş əraziyidir və təsadüfi deyil ki, bunların təmizlənməsi də xeyli vaxt apardı. Amma artıq burada da mən qeyd eləyə bilərəm ki, ən çətin dövr geridə qalıb. Çünki əsas dəhlizləri açmışıq. Bu dəhlizlər biz üçün vacib idi ki, həmin o baza infrastrukturunu biz çəkək. Yəni, baza infrastrukturu dedikdə, ilk növbədə işıq, su, yol, rabitə, telekommunikasiya xəttləri, bu tip baza infrastrukturunun qurulması birinci dərəcəli də vacibdir. Və artıq bilirsiniz ki, bölgədə həm yarımstansiyalar fəaliyyət göstərir, həm avtomobil yolları çəkilir. Və daha detallı mən deyə bilərəm ki, 8 avtomobil yolu hal-hazırda icra olunmaqdadır. Bunların ümumi uzunluğu 412 km məsafəni əhatə eləyir. 2 dəmir yol layihəsi həyata keçirilir. Ümumi uzunluğu 157.5 km. Eyni zamanda 5 yarım stansiya, bunlardan ikisi hal-hazırda tikilir. Və onların ikisi də, bu 5 yarım stansiyanın da ikisi su elektrik stansiyalardır. Ağdam şəhərində 2 yarım stansiya, Füzuli şəhərində yarım stansiya tikilib artıq istifadəyə verilib. Su anbarları var, 5 su anbarı var. Demək ki, su qovuşan, Xaçınçay, Köndələn 1, Köndələn 2, Köndələn 3. Bunların ümumi tutumu harcısı 44.36 milyon kubmetr su resursudur. Və bunların hamısının təmir olunması, onlardan çıxan kanalların təmir olunması, bundan sonra ərazinin yüksək sürətli internetlə təmin olunması üçün fiber optik kabel xəttlərinin çəkişi. Bütün bunlar çox çeşitli bir infrastruktur layihələridir ki, üç tərəfli bəyanat imzaladıqdan dərhal sonra hətta bəziləri müharibə gedə-gedə artıq bu infrastruktur layihələrinə start verilib, amma bu proses fasiləsiz olaraq gedir. Və növbəti 2 il ərzində, yəni elə layihələr var ki, bu ilin sonuna, elə layihələr var ki, gələn il, amma 2024-cü ilə qədər biz fikirləşirik ki, baza infrastruktur sahəsində bütün əsas layihələri yekunlaşdıracaq. Və bununla da artıq bərpa prosesinin növbəti mərhələsi daha sürətlə həyata keçirəcək. Burada mən istəyərdim bir məsələni xüsusi qeyd edeyim, Nigar xanım. Yəni, elə təsəvvür yarana bilər ki, bu mərhələlər biri bitdikcə, o birisi ondan sonra başlayır. Əslində elə deyil. Əslində bugün həm planlaşdırma, həm baza infrastrukturu, ondan sonra sosial infrastruktur, ondan sonra da məskunlaşma, yəni insanların böyük qayıdışı, bütün bu mərhələlər üzrə, hər biri üzrə işlər başlanılıb və paralel aparılır. Bunlar hamısı üzvü olaraq bir-birindən əlaqələndirilir. Məsələn, mən sizə deyim ki, biz paralel olaraq ümumi planlar hazırlanan zaman hansı ərazilərin yaşayış məntəqələri olacağını artıq müəyyənləşdirirdik. Yəni, ərazidə mobil qruplar var idi. Onlar gedib bütün o ölçülərini apardılar. Həm təbiəti, ekoloji vəziyyəti, infrastrukturun mövcud vəziyyətini qiymətləndirdilər. Yəni, yaşayış məntəqələrinin sərhədləri müəyyən olundu və bunun xəritələrdə əksini tapdı. Eyni zamanda minalardan təmizləmə prosesi o yerlərdə aparıldı. Eyni zamanda orada o yerlərdən əsas yol, dəmir yolu, magistral xəttlərinin keçidi ilə bağlı işlərə başlanıldı. Yəni, bütün bunlarla yanaşı, hətta sosial obyektlərin də tikintisindən başlanır. Yəni, bilirsiniz, Cənab Prezident 28 may 2021-ci il tarixində Ağdama səfəri zamanı bir neçə sosial demək obyektin təməlini qoydu. Bunların arasında ən vacibi bir nömrəli orta məktəbdir və eyni zamanda ondan sonraki səfərlə həm Ağdama, həm Füzulidə mərkəzi xəstəxanaların, ondan sonra yaşayış binalarının, tarixi mədəni abidələrin restavrasiyası işi ilə bağlı müəyyən təməl qoyma və baxış səfərləri təşkil olundu və o layihələr üzrə işlər başlayıb. Bugün Ağdam şəhərində bir nömrəli məktəbin və bilənlər də bilir, bir nömrəli məktəb Ağdamın bir nömrəli məktəbi tanınmış təhsil ocaqlarından, biridir. Dahi insanlar orada təhsil alıb və onun həm də bir simvolik bir əhəmiyyəti var.
Bir nömrəli orta məktəbin tikintisi çox sürətlə davam edir. Və artıq biz fikirləşirik ki, bu ilin sonuna qədər o hazır ola bilər. Yəni orada xüsusi tələskənliyə biz yol verməyə heç bir ehtiyac yoxdur. İş öz qrafikindən gedir. Və deməyim odur ki, məqsəd bizim keçmiş məcburi köçkünlərimizin tez bir zamanda öz doğma dedə-baba torpaqlarına qayıtması. Bugün biz bunu əlbəttə ki görürük artıq. Çünki bilirsiniz, Zəngilanın ağalı kəndi artıq hazırdır. Cənab Prezident onun açılışını elədi. Eyni proses bir digər ərazilərdə də yavaş-yavaş gedəcək. Əvvəl bir qədər əvvəl qeyd etdiniz ki, ilin sonuna qədər və növbəti illərdə bir sıra infrastruktur layihələrinin artıq başa çatması gözlənilir. Sirdə isə bunlar hansı layihələrdir? Və ümumiyyətlə, mən istərdim işğaldan azad edilmiş ərazilərdə sosial və iqtisadi infrastruktur barədə bir qədər məlumat verəsiniz. Hansı mərhələdədir bu işlər? Yəni bizim başladığımız əsas infrastruktur layihələri yol, dəmir yolu, elektrik enerjisi, su təchizatı ilə bağlı layihələrdir. Ən vacib layihələrdən biri Bərdə-Ağdam magistral yolunun 400 zolaqlı birinci kateqoriyalı standarta cavab verən avtomobil yoludur ki, onun da tikintisi sürətlə gedir. Artıq asfaltlanma işləri gedir. Yolun uzunluğu 44,5 kilometrdir və hardasa 65% işlər tamamlanıb və biz hesab edirik ki, bu ilin sonuna bu yol təhvil veriləcək. Halbuki qrafika görə bu yol 2023-cü ilin birinci rübündə təhvil verilməlidir, amma bunu biz tezliklə bu il ərzində yekunlaşdırmağa çalışacaq. Digər bizim layihəmiz, hansı ki sürətlə davam edir. Bu, Bərdə-Ağdam dəmir yolu layihəsidir. Bunun da uzunluğu 47 kilometrdir və hal-hazırda işlərin 56% tamamlanıb və biz hesab edirik ki, bu layihədə öz qrafiki ilə gedir. 23-cü ilin əvvəlində bu layihədə tamamlanacaq. Növbəti vacib layihə Füzuli-Ağdam yoludur. Bu yol çox strateji əhəmiyyət kəsb edir. Bilirsiniz ki, hal-hazırda Füzuli Ağdamı arasında demək əlaqəni yaratmaq üçün Ağcabədi, Beyləqan, ondan sonra Füzuliyə qət etməli olursan, amma bu yol həmin məsafəni xeyli qısaldır və bu yolun da demək qurulması üzrə işlər davam edir. Bu yeni başlamış layihədir. Orada cəmi 10% səhərlik işlər tamamlanıb və 2024-cü ildə yekunlaşacaq. 19 mobil baza stansiyasından 5-i artıq qurulub. Sosial infrastruktur baxımından demək ilk yaşayış binası yəni üzərində işlər gedir. Yəni artıq tikinti başlayıb. İlk yaşayış məhəlləsində yəni 6 demək bina nəzərdə tutulur və bunlardan birinci bina artıq bu ilin sonuna yekunlaşacaq. Digər binalar da növbəti il ərzində tamamlanacaqdır. Ağdam rayon mərkəzi xəstəxanasında 210 çarpayılıq artıq torpaq işlərinə başlanılıb. Bu payızdan artıq orada tikintiyə start veriləcək. Hal-hazırda tender keçirilir. Eyni şeyləri Füzuli haqqında da demək olar. Ən vacib layihələrimizdən biri Əhməd Bəyli Füzuli demək Şuşa yoludur. Bilirsiniz ki, artıq Zəfər yolu layihəsi başa çatıb, amma Əhməd Bəyli Şuşa yolu ikinci belə bir layihədir ki, Şuşaya alternativ və daha tez çatmaq üçün və daha sürətli demək hesab olunan bir yoldur və bu yolun uzunluğu 81 kilometr təşkil edir. Texnoloji cəhətdən mürəkkəb bir layihədir. 7 tunel burada nəzərdə tutulub. Hava limanından, Füzuli Hava Beynəlxalq Hava Limanından başladığı zaman 6 zolaqlı, sonradan isə 4 zolaqlı ta Şuşaya qədər gedən bir yoldur. Və burada da işlərin 32% artıq icra olunub və 2024-cü ildə istismara verilməsi nəzərdə tutulur. Əslində, insan inana bilmir ki, bu qədər qısa müddətdə bu qədər böyük işlər həyata keçirilir. Bəli, bizim kütləvi informasiya vasitələrinin nümayəndələri tez-tez reportajlar hazırlayırlar ərazidə. Amma açığı deyim ki, ərazidə olarkən o təəssüratı əldə etmək olur. Yəni, orada o qədər aktiv bir iş gedir, bir dinamika var ki. Yəni, hesab edirəm ki, bu templə biz geçsək,
bu işlerin sürəti daha da genişlənəcək. Yol boyu da görmək mümkündür Əlbəttə, o işlerin görmək olur. Və açığı deyim, bilirsiniz, bunu Azərbaycan dövləti öz gücü hesabına edir. Yəni, heç kimin köməyi olmadan, yəni bunu Cənab Prezident dəfələrlə vurğulayıb, bugün burada gedən proseslərin söhbət təkcə maliyyəsindən getmir. Yəni, maliyyəsi aydın məsələ ki, dövlətin öz vəsaiti hesabına həyata keçirir. Amma söhbət həm də kompetensiyalardan gedir. Yəni, bugün biz o səviyyədə yüksək beynəlxalq standartlara cavab verən səviyyədə avtomobil yollarını inşa edə bilirik. Artıq bizim kinti bərpa prosesi sayəsində güclü mütəxəssislərimiz var. Yəni, Azərbaycan dövləti heç kimdən asılı olmayaraq bu işləri həyata keçirir. Və bu, əlbəttə ki, gurur verici bir amildir. Belə mürəkkəb layihələr, hansı ki, böyük körpülərin tikintisini, sıldırım qayalarda yarım stansiyaların inşasını, yəni bunları həyata keçirmək normalda bizim sıravi vətəndaşlarımız bəlkə bunu bilmir, amma belə bir mütəxəssislərimiz var. Yəni Azərbaycan artıq o elə bir dövlətdir, elə bir güclü bir dövlətdir ki, onun güclü kadrları var, mütəxəssisləri var, mühəndisləri var, inşaatçıları var və bu qürur verən amildir. Yəni heç kimə ehtiyac yoxdur. Heç kimə ehtiyac yoxdur. Bəli, əlbəttə ki, hər bir sahədə beynəlxalq təcrübəni öyrənmək, araşdırmaq, ən son yeniliklərdən istifadə etmək üçün biz açıq olmalıyıq. Amma bununla yanaşı, əgər bu yardım belə deyək də, təqdim olunmursa ki, normalda bunun üçün heç bir əngəl yoxdur. Biz yəni oturub kimlərəsə arxayın ola bilmərik. Öz gücümüzlə hər şey edə bilərik. Azərbaycan dövləti kifayət qədər güclü bir dövlətdir ki, bu işlərin hamısını özü həyata keçirir. Eyni zamanda mən deyə bilərəm ki, əslində indiyəcən əldə olunmuş nailiyyətlər bunun bariz nümunəsidir. Təsəvvürün Füzuli Beynəlxalq Hava Limanı tamamilə çirklənmiş bir ərazidə 8 ay ərzində ən yüksək standartlara cavab verən bir beynəlxalq hava limanı tikilib. Yəni, xarici vətəndaşlar gəlirlər, bizdə çox olur belə səfərlər. Təəccüblənirlər. Gəlirlər, baxırlar, bu necə mümkün? Bunun əvvəlki şəkillərinə baxırlar. Yəni, biz onlara göstəririk nə qədər burada mina tapılıb, aşkarlanıb, təmizlənib. Onlar dəhşətə gəlirlər. Yəni, həqiqətən heç bir infrastruktur olmayan bir ərazidə, yəni xarabalığa, vandalizmə məruz qalmış bir ərazidə 8 ay ərzində belə bir hava limanının ərsəyə gətirilməsi bu bir möcüzədir. Və biz bununla göstərdik ki, bəli, biz açığıq, biz sülhsevər dövlətik, biz sülh mesajlarını çatdırırıq, biz əməkdaşlıq, regional əməkdaşlıq və tərəqqi istəyirik. Amma bununla yanaşı ikili standartların əleyhinəyik, qərəzli münasibətin əleyhinəyik və Azərbaycan kifayət qədər güclü dövlətdir ki, heç kimin köməyini arxalanmadan bu layihələri həyata keçirə bilir. Kimsə fikirləşirsə ki, bununla bağlı Azərbaycanı hansısa belə deyək, müəyyən çıxılmaz bir təzyiq vasitəsi kimi təzyiq altına sala bilər. Bunlar hamısı yanlış fikirlərdir və bugün həqiqətən bir Azərbaycan vətəndaşı kimi bir dövlət məmuru kimi böyük bir qürur hissi keçirirəm ki, bunu biz öz gözlərimizlə bunu şahid oluruq. Əmim, ikili standartlardan danışdınız. Elə yeri gəlmişkən mən soruşmaq istəyirəm. Biz bilirik ki, işğaldan azad edilmiş ərazilərə siz də qeyd etdiniz ki, xarici ölkələrdən bir sıra vəzifəli şəxslər də gəlir, media nümayəndələri də gəlir, ictimai xadimlər də. Bax, bu ikili standartların aradan qaldırılması və yaxud erməni vandallığını öz gözləri ilə görməsi və dünya ictimaiyyətinə çatdırılması, eləcə də bax aparılan bu bütün yenidən qurma bərpa işlərinin dünya ictimaiyyətinə çatdırılması istiqamətində bu səfərlərin rolunu necə qiymətləndirirsiniz? Olduqca mühüm bir məqamdır. İndiyəcən 7000-dən çox ziyarət təşkil olunub. Bunların içərisində əlbəttə yerli vətəndaşlarımız da var, amma xarici başlayaq media nümayəndələrinə 18 xarici media qurumu müxtəlif tərkibdə müxtəlif səfərlər həyata keçirib. Orada 187 nəfərdən söhbət gedir. Müxtəlif ölkələrdir. Yəni burada Türkiyə, Ərəbistan, Səudiyyə Ərəbistanı, Fransa, Kanada, Çexiya, Gürcüstan, Rusiya və digər ölkələr. Amma eyni zamanda xarici dövlətlərin yüksək vəzifəli şəxslərinin səfərlərini mən xüsusi vurğulamaq istəyirəm.
Çünki burada söhbət təkcə xarici dövlətlərdən deyil, həm də beynəlxalq təşkilatlardan gəlir. Və onların rəhbər şəxsləri, yəni BMT-nin təşkilatları, onların rəhbər şəxsləri, müxtəlif beyin mərkəzlərinin nümayəndələri. 24 belə qurum, çox nüfuzlu qurumlar, 600 nəfərə yaxın demək ki, yüksək rütbəli şəxslər səfər ediblər. Asiya İnkişaf Bankı var, Dünya Bankı var, BMT-nin ekologiya proqramı var, Kanada parlamenti var, valyuta fondu, BMT-nin şəhər salma məskunlaşma proqramı, Global demək sivilizasiyalar alyansı bu və digər şəkildə gəlib ərazidə baş verən vandalizm aqlarından tanış olurlar. Və bu çox vacibdir, çünki söhbət ondan gedir ki, bu bərpa prosesləri sürətlə davam edir və birazdan bu mənzərə getdikcə ilbəil dəyişəcək və artıq yeni şəhərlər, yeni kəndlər qurulacaq. Amma təkcə şəkillərdə deyil, reallıqda da bu xarabalıqları görmək olduqca vacibdir. Çünki əlbəttə ki, biz bunların hamısını qiymətləndirmişik, müvafiq instansiyalarda müəyyən tələblər irəli sürürük qarşı tərəfə. Amma eyni zamanda insanların bunu təsəvvür eləməsi üçün faktiki olaraq o əraziyə səfər etmələr var və həm də o prosesdə ərzində bizim yəni hansı bir mega layihəni həyata keçirməyimizi dərk eləyirlər. Yəni bu layihə analoqu olmayan bir layihədir. Yəni heç bir ölkədə belə bir layihə həyata keçirilməyib. Bütün işğaldan azad olunmuş ərazi ardasa Livan ərazisi boydadır. Və orada total etnik təmizlənmə, total demək urbisid, ekosid, yəni tam dağıntılı bir vəziyyətdə onu bərpa eləmək, sıfırdan bərpa eləmək insanlar onu gördükdə təsəvvür edirlər artıq. Amma bu barədə belə deyək, televiziyada və yaxud hardansa işləndə tam o təsirat yaranmır. Ona görə bu səfərlər çox vacibdir və mən hesab edirəm ki, biz bu işi görməklə həm də digər ölkələrə bir öz təcrübəmizlə belə deyək, paylaşa bilirik. Artıq bir çox ölkələr bu təcrübə ilə maraqlanırlar. Əlbəttə biz istəməzdik ki, dünyada müharibələr olsun, amma belə problemlərlə üzləşən ölkələr var, olacaq və o ölkələr də Azərbaycanın indi qarşılaşdığı problemlərlə qarşılaşacaqlar. Və onda onlara bu təcrübə lazım olacaq. Elməm, siz veriliş boyu bir çox yeniliklərdən danışdınız, həyata keçirilən işlərdən bəhs etdiniz və təbii ki, bütün bu işləri öz gözləri ilə görmək istəyən sadə vətəndaşlar da var ki, hansı ki, artıq bir müddətdir ki, həmin vətəndaşların işğaldan azad edilmiş ərazilərə səfərləri də təşkil olunur. Və bu vətəndaşlar arasında keçmiş məcburi köçkünlər də var, şəhid ailələrindən də olanlar var, qazilərimiz də var. İstərdim bu barədə də məlumat verəsiz və ümumiyyətlə növbəti mərhələdə hansı deyək ki, bölgələrə səfərlərin təşkili nəzərdə tutulur? Çox sağ olun, Nigar xanım. Həqiqətən çox vacib məsələdir və açığı deyim ki, biz cənab prezident bu məsələyə çox böyük önəm verir. Biz də öz işimizdə çalışırıq ki, daima vətəndaşların bölgə səfərlərini diqqət mərkəzində saxlayaq. Mən deyərdim ki, hətta bu müntəzəm reislər bilirsiniz ki, fəaliyyət göstərir. Bəli. Bizim iqtisadi rayonda bu Bərdə Ağdam və Bakı Ağdam istiqamətində fəaliyyət göstərir bu reislər. Füzuli Bakı istiqaməti yenicə artıq demək başlanılıb və Füzuli Şuşa istiqamətində müntəzəm reislər mövcuddur. Amma bu reislər başlayana qədər də biz vətəndaşların səfərlərini təşkil eləyirdik və bu prosesdə davam eləyir. Sadəcə olaraq indi daha çox biz prioritet üstünlüyü veririk şəhid ailələrinə, müharibə veteranlarına, qazilərimizə, xüsusilə də yaşlı təbəqə, məcburi, keçmiş məcburi köçkünlərimizin nümayəndələrinə. Amma müntəzəm reislərdə də mən bilirəm ki, bu kateqoriyadan olan, bu qəbildən olan insanlara böyük bir üstünlük verilir. Deyə bilərəm ki, indiyəcən bizdə ardısa Bakı Ağdam üzrə 41 reis təşkil olunub Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tərəfindən 1410 sərnişin bu istiqamətdə səfər edib Ağdama
Bərdə Ağdam istiqamətində 39 reys təşkil olunub. Orada da 1449, yəni üst-üstə 3000-ə yaxın insan məhz bu reyslərlə Ağdama səfər edib. Bundan əlavə də Bakı-Füzuli reysi təzə başlayıb, hərlik 4 reys təşkil olunub və 152 sərnişin o reyslərdə iştirak edib. Bütün bu saylardan əlavə də 1626 nəfər biz su təbəqədən olan, yəni şəhid ailələrinin və qazilərin, müharibə veteranlarının səfərini təşkil eləmişik. Bu il ərzində 721 nəfər adi vətəndaş, yəni keçmiş məcbur köçkün soydaşlarımız, 836 şəhid ailəsi müraciət edib və 69 nəfər milli qəhrəman və qazi ailəsi müraciət edib və biz onların səfərlərini təşkil eləmişik. Ümumilikdə qeyd edim ki, bu səfərlər əsasən Ağdam və Suqovşan istiqamətində baş verir. Bundan əlavə, bugünə qədər mən deyə bilərəm ki, Tərtər, Göranboy, Göyçay, Mingəçevir, Qax, Naftalan və Yevlax rayon icra hakimiyyətlərinin vasitəçiliyi ilə biz demək 722 nəfəri əraziyə dəvət eləmişik və onlar ərazidə səfərlər edirlər. Xüsusi demək hallara yenə də biz ehtiyatla yanaşırıq, çünki bilirsiniz ərazidə hələ mina təhlükəsi qalmaqda davam edir. Yəni şəhid ailələri, müharibə veteranları, yaşlı məcburi, keçmiş məcburi köçkünlər bəzən öz kəndlərinə, xüsusilə də məzarlıqlara ziyarət eləmək istəyir. Bu zaman biz xüsusi halları nəzərə alaraq müvafiq həm polis müşahidəti altında, həm mina təmizləyən mütəxəssisin nəzarəti altında bu səfərləri təşkil edirik. Və mən çox sevinirəm ki, bu proses zamanı birincisi əraziyə, doğma torpaqlarına insanlarımız səfər edirlər, amma eyni zamanda orada gedən bərpa proseslərini də görürlər və hesab edirəm ki, bu proses davam edəcək, biz əlimizdən gələn dəstəyi bu baxımdan heç vaxt əsirgəməmişik, bundan sonra da Cənab Prezidentin göstərişlərini bu sahədə icra edəcəyik. Əmim, elə bax, bu səfərlərin davamı olaraq bu sualı mütləq sonda verməliyəm. Artıq verilişimizin sonudur və hər kəsi maraqlandıran daha bir sual da var. Böyük qayıdışın tarixi ilə bağlı. Hər hansı bir təxmin var mı? Əlbəttə, mən başa düşürəm ki, bu sual çoxlarını maraqlandırır, amma hər hansı bir tarix mövcud deyil ki, bu zaman hamı minəcək avtobusa və gedəcək artıq Qarabağa və orada məskunlaşacaq. Ağalı kəndinin nümunəsində də gördüyünüz kimi bu proses üzvü şəkildə baş verəcək. Yəni Ağalıya köçün başlaması, böyük qayıdışın başlanacağı hesab edilə bilər. Əlbəttə. Amma bilirsiniz, Şuşa şəhərin özündə artıq yaşayış binaları tikilir. Ağdamda yaşayış binaları tikilir. Suqovuşanda bayaq dedim, bunu gözləyirik. Bunlar hamısı hazır olduqca hissə-hissə mərhəli şəkildə baş verəcək. Mən etiraf eləməliyəm ki, bəli, bəzi şəhərlərdə, bəzi yerlərdə fərqli zamanlarda start verildiyi üçün bərpa prosesinə, oradakı işlərin tempində də fərqlər var. Yəni, kim birinci başlayıbsa, biraz daha irəliyib, kim biraz sonradan başlayıbsa, hələ progres biraz azdır. Amma bütün rayonlardan birinci Ağdam şəhərində baş plan təsdiqləndi və ona görə də orada işlər daha inkişaf etmiş mərhələdədir. Və biz fikirləşirik ki, bu növbəti 3 il ərzində bu işlərin həyata keçirilməsi zamanı artıq şəhərin mərkəzi hissəsində həyat üçün zəruri olan bütün şəraiti biz təmin edə bilərik ki, artıq bizim soydaşlarımız orada köçsünlər. Amma bu, qeyd etdiyim kimi, bir çox amillərdən asılıdır. Hamısı planlı şəkildə həyata keçirilir. Amma çox az qalıb. İnandırırım sizi ki, çox az qalıb və İnşallah hər şey daha gözəl olacaq. Bəli. Təşəkkür edirəm sizə, Emin Məhəm, maraqlı söhbət üçün. Çox sağ olun. İstəri tamaşaçılar, Diqqət Mərkəzinin qonağı Qarabağ İqtisadi rayonuna daxil edilmiş, işğaldan azad edilmiş ərazilərdə Azərbaycan Prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynov idi. Proqrama Nigar Sabirqızının təqdimatında baxdınız. Bizi izlədiyiniz üçün təşəkkürlər.